müxtəlif yollarla çatdırıldı artıq ölkə rəhbərinin xarici baskılardan sonra artıq bu vaxta qərar verdi ki, hə, doğrudan o məsələ araşdırılsın. Amma Tərtər cinayətinin açılması üçün orada iştirak edən bütün vəzifəlilər işdən müvəqqəti olaraq kənarlaşdırılmalıdırlar. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Hərəkatçılar Birliyinin idarə heyətinin üzvü Teymur Eminbəyli deyib. Teymur Eminbəyli Tərtərdə zərər çəkənlərin 5 il davamlı mübarizəsindən sonra prezidentin yenidən araşdırma ilə bağlı qərar verdiyini, ancaq bu araşdırmanın təəssüf ki yenidən cinayəti törədənlərə verildiyini bildirib. Tərtər işində də bilirsiniz ki 4-5 ildir valide ana mücadilə aparır və orada zərər çəkmiş insanlar mücadilə aparırlar. Hər zaman da deyirlər ki, bəs ölkə rəhbərinin xəbəri yoxdur, ölkə rəhbərinə çatdırmaq istəyir və nəhayətdə ölkə rəhbərinə bu məsələ belə deyək ki, da çatdırıldı. Yəni müxtəlif yollarla çatdırıldı artıq ölkə rəhbərinin xarici baskılardan sonra artıq bu haqda qərar verdi ki, hə, doğrudan o məsələ araşdırılsın. Amma məsələnin araşdırılması yenə də o məsələni törədən, o cinayəti törədən insanlara tapşırıldı. Cinayəti törədən insanlar da təbii ki, məsələnin açmasına maraqlı olmayacaqlar və proseslər də göstərir ki, yavaş-yavaş deməli zərər çəkmişləri yenidən ələ alma, onları qorxutma, evindən uğrama, nə bilim mən həbsə atma və s. Hallar baş verir. Bu da onu göstərir ki, bu məsələnin açılmasında Azərbaycan hökumətinin yenə də marağı yoxdur və onların maraq xaricindədir. Və mən belə hesab edirəm ki, bu məsələdə deməli cinayətdə proseslərdə iştirak eləmiş bütün vəzifəli şəxslər vəzifəsindən müvəqqəti olaraq kənarlaşdırılmalıdır bu məsələnin açılması üçün və ondan sonra bu məsələlərə inanmaq olar ki, doğrudan da Tərtər məsələsi həll olunacaqdır.